Salam dostlar, zəhmətkeş əkinçilər. Bugün 26 iyun 2026-cı il Göyçay rayonu Ləkçılpaq kəndindəyik. Qurban qardaşımızın istixanasında Artsis firmasına məxsus bir neçə qırmızı pomidor hibridlərini sınaq üçün əkin etmişik. Əkin tarixi 24 mart 2026-cı il. İlk çeşidimiz Art 5005 kodu ilə olan semi-determinant tip qırmızı pomidor hibridimizdir. Məhsulun bərkliyi çox əladır. Dərim olunub bir neçə dəfə. Baxın, birinci salxım, ikinci salxım, 3, 4, 5, 6, 7, yəni daşı gedir. Bir dənəsin dərək, meyvənin quruluşu, forması çox qəşəng görsənir, rəngi əladır. Bir dənə qramajına baxaq. 284 qram. Bir dənə kalibrini də kəsək, baxaq, görək. Baxın, vəziyyəti budur. Digər çeşidimiz Art 5004 kodu ilə olan qırmızı pomidor hibridimiz. Burada da dərim olunub. Bunun da bərkliyi əladır. Yəni, birinci salxım dərilib, ikinci salxım, üçüncü salxım, 4, 5, 6, 7 dirənir qlyonkaya. Yəni, bitkilərin məhsuldarlığına baxın. İndi birini dərim. Baxaq burada qramajı necədir? 340 qram, təxmini 300-350 qramlıq olan pomidordur. Bunun kalibrinə bir dənə baxaq. Bu yaşıl tum. Bitkinin forması bu. Məhsuldarlıq əladır. Növbəti əkinlərimizdə bunun bir daha sınayacağıq. Qış əkir üçün ideal görünür. Digər çeşidimiz Art 3012 kodu ilə olan qırmızı pomidor hibridimiz budur. Məhsuldarlığı əla. Bu çeşidin rəngi mükəmməl görsənir. Baxın, rəngi çox əla. Parıltılı qırmızılığı var. Bunun qramajına baxaq. 262 qram. Məhsuldarlığı əladır. Bax, birinci salxım yığılıb, ikinci salxım 3, 4, 5, 6, 7 dirənib qlyonkaya. Və bitkinin inkişaf prosesində tam normal görsənir. Heç bir çatışmamazlıq, heç bir virus görünmür. Yəni, bu qulluqda, bu vəziyyətdə əla. Rəng olaraq da çox gözəldir. Bir dənə içinə də baxaq. Baxın, bu cür kameraları var. Digər çeşidimiz Art 3011 kodu ilə olan uzunsov qırmızı pomidor hibridimizdir. Baxın, məhsuldarlığı da əladır, sərtliyi də əladır. Bu çeşidin Azərbaycan üçün hələ ki bir o qədər bazar yoxdur, amma Rusiya və İran bazarları üçün axtarışda olan bir çeşiddir. Birinci salxım yığılıb, 2, 3, 4, 5, 6, 7 və gedir. Və yuxarı salxımlarda da ideal mayalanması əladır. Bitkinin sərtliyi, rəngi, birinə baxaq, qramajı necədir? Vidi budur. 141 qram olan bu çeşidin bu cür kəsim. Bir də bu cür kəsim. Digər çeşidimiz Art
3010 kodu ilə olan qırmızı pomidor hibridimizdir. Məhsuldarlıq əla, bitkinin rəngi əla, sərtliyi əla. Birinci salxım yığılıb 2, 3, 4, 5, 6 və bitki formasından çıxıb. Yəni çox əladır, ideal görsənir. Bitkinin rəngi, kalibri, bir salxımda hamısını yetişdirib və iyun ayının 26-sı olmağına baxmayaraq heç bir partlaması, çatlaması, boşalması yoxdur. Bir dənə bunun qramajına baxaq. 281 qram və kəsib kalibrinə baxaq. İçi yaşıl tumlu, çox kameralı bir çeşiddir. Hətta içində böyükləri var ki, baxın, onu da ölçək. 437 qram. Yəni qış əkin üçün əla rəngi və kalibr olan, məhsuldarlığı olan bir çeşid. Bitkinin vəziyyəti, xəstəliyə dözümü idealdır. Bu şəraitdə, bu vəziyyətdədirsə əla. Növbəti çeşidimiz Art 3009 kodu ilə olan qırmızı pomidor hibridimizdir. Bu daha böyük bif segmentinə malikdir. Sərtliyi əla, bərkliyi əladır. Məhsuldarlığı göz qabağındadır, buna heç nə demək olmur. Ayrı rəng gözəl və digər çeşidlərdən fərqi bunun biraz, baxın, burunlu olmağıdır. İndi qramajını yoxlayaq bir dənə. 433 qram. Təxminən 350-400 qramlıq olan bir pomidor tipidir. Məhsuldarlığını görürsünüz, rəngi əladır. Al qırmızı. İndi bunun da kalibrinə bir dənə baxaq, içinin kamerasına baxaq. Baxın, yaşıl tumlu, çox kameralı bir çeşiddir. Bu çeşidi sentyabr ayından fevral ayına qədər əkmək olar. Yəni ki, qış çeşidi, heç bir çatlaması yoxdur. Yəni, tam meyvələri formalaşdırır. Bitkinin vəziyyəti tam yerindədir. Digər çeşidimiz Art 3008 kodu ilə olan qırmızı pomidor hibridimizdir. Bu da möhtəşəm rəngi var. Orta segmentdə pomidordur, bərkliyi əladır. Birinci salxım yığılıb 2, 3, 4, 5, 6 gedir. Rəng əladır. Bunun da kalibrinə baxaq bir dənə. ...301 qram. Kameralarına içinin rənginə baxaq. Az kameralıdır, amma yaşıl tumlu. Bitkinin vəziyyəti, xəstəliyə dözümü normal şəkildədir. 250-300 qramlıq olan pomidor çeşididir. Yaz, qış, payız əkininə yaxşıdır. Digər çeşidimiz Art 3007 kodu ilə olan qırmızı pomidor hibridimiz orta segmentli bir çeşiddir. Çox əla rəngi var. Bərkliyi əladır. Bitkinin birinci salxım dərilib 2, 3, 4, 5, 6 və yuxarı hissələrdə də mayalanması əladır. Yəni istiyə dözümü yaxşı görsənir. Bu çeşidin də çəkisinə baxaq bir dənə. 180-190 qramlıq, 180-200 qramlıq bir pomidor tipidir. Bərkdir, qalın qavuqdur. Baxın, içi yaşıl. Rəngi əla.
Məhsuldarlığı da normaldır. Növbəti çeşidimiz Art 3003 kodu ilə olan orta segmentli bir qırmızı pomidor hibridimizdir. Məhsuldarlığı əladır, bitkinin dözümü əladır. Birinci salxım yığılıb 2, 3, 4, 5, 6, 7 və yuxarı hissələrdə də meyvələrin mayalanması əladır. Yəni istiyə dözən bir çeşiddir. Bunu inşallah ki, iyul əkinində bir də əkib yoxlayacağıq və meyvələrin görünüşü, vidi bu qaydadadır. Hətta bəzilərində burun da əmələ gəlir. Bu da çox bərk pomidordur. Qramajına bir dənə baxaq. 180 qramlıq pomidordur. Bərkdir, həqiqətən qalın qabıqdır və içi yaşıl. Növbəti çeşidimiz 2007 kodu ilə olan qırmızı pomidor hibridimizdir. Meyvələrin görüntüsü, məhsuldarlığı göz qabağındadır. Bərkliyi əladır. Baxın, rəngi al qırmızı və burunlu bir çeşiddir. Onun da qramajına bir dənə baxaq. 302 qram və kalibrinə baxaq, içinin rənginə baxaq. Bu da için tumu yaşıl. Növbəti çeşidimiz Art 2006 kodu ilə olan qırmızı pomidor hibridimizdir. Məhsuldarlığı əla. Bu da bərk pomidordur. Meyvələrin vidi, rəngi çox yaxşıdır. Bitkinin məhsuldarlığı, xəstəliyə dözümü əladır. Birinci salxım yığılıb 2, 3, 4, 5, 6, 7 yuxarı gedir və bu da istiyə dözümlü bir çeşiddir. Çünki yuxarı tərəflərdə meyvələri tam mayalayıb. Bunun da birinə baxaq. Orta segmentdə və bərk, bilinir ki, bərkdir. Birinə baxaq. 218 qram. Məhsuldarlıq da göz qabağındadır. Bu çeşidi də bərkliyinə görə və maya tutumuna görə yay əkinində, iyul əkinində əkib yoxlayacağıq. Növbəti çeşidimiz Art 2005 kodu ilə olan pomidor hibridimizdir. Bu çeşid rənginə, parlaqlığına görə digər çeşidlərdən fərqlənir. Bitkinin vəziyyəti, xəstəliyə dözümü çox mükəmməldir. Yuxarıda maya tutumlarında heç bir problem yoxdur. Bu da o deməkdir ki, yay əkininə dözər və biz onu təkrar yoxlayacağıq. Amma bu çeşid digər çeşidlərdən fərqi onun parlaqlığında və rənginin al qırmızı olmağındadır. Bir dənə bunun qramajını yoxlayaq və bərkliyi bərkdir. Bir belə qızarmağına baxmayaraq 286 qram olan bu çeşidi bir dənə içim kəsək baxaq kalibrinə. Yaşıl tumları olan bir çeşid. Ləçək tam üstünə oturub. Digər çeşidlərdə olduğu kimi ləçəklər yığışmır. Bazar tələbatına uyğun olan bu çeşidi bir dəfə də yay əkin üçün yoxlayıb tam əmin olduqdan sonra siz əkinçilərə satış üçün sunacağıq. Növbəti çeşidimiz Art 2004 kodu ilə olan qırmızı pomidor hibridimizdir. Məhsuldarlığı əla, orta segmentdə olan bu çeşidin bitki vəziyyəti normal görsənir. Yuxarıda çiçək mayalanmaları əladır. Çalın qırdım, düzdür. Bir dənə də belə qırmızılığı
normaldır. Bir dənə baxaq bunun çəkisinə. 209 qram. Orta segmentdə bir çeşid, heç bir çatlaması yox. Növbəti çeşidimiz Art 1302 kodu ilə olan qırmızı pomidor hibridimizdir. Orta segmentdə bir pomidordur. Bərk pomidordur. Məhsuldarlığı əla görsənir. Rəngi mükəmməl. Qış, yaz əkin üçün idealdır. Bir dənə çəkisinə baxaq. 171 qram. Bərkliyi əla. Növbəti çeşidimiz Art 1063 kodu ilə olan qırmızı pomidor hibridimiz. Bu da qış əkin üçün, yaz əkin üçün əla görsənir. Yuxarı salxım tutumlarına baxsaq, yay əkininə inanmıram ki, bir o qədər effekt versin. Amma bitkinin vəziyyəti normaldır. Salxımlar yığılıb, birinci salxım yığılıb, 2 yığılıb, 3, 4, 5, 6, 7 salxım mayalanıb. Rəngi normal olan bu hibridin bir dənə yetişmişinə baxaq. Və 294 qram, bu da bərk pomidordur. İçi görək nə cürdür. Kameraları əla. Məhsuldarlıq da göz qabağındadır. Növbəti çeşidimiz Art 1017 kodu ilə olan qırmızı bif pomidor hibridimizdir. Məhsuldarlıq mükəmməl görsənir burada. Yəni, baxın, iri çəkili pomidorlar var və mayalanması əladır. Qış əkin üçün ideal görsənir. İndi rənglərinə baxaq və burunlu pomidordur. Bir salxımda baxın 2, 4, 6 pomidor var. Hamısı əla çəkidədir. Bir dənə yetişmişə baxaq. Və baxın, bu da burunlu bir çeşiddir. Rəngi bir o qədər hələ qızarmayıb. Bilmirəm, təbii rəngi budur, yoxsa hələ qızarmağa doğru gedəcək. İndi bunu zaman göstərəcək, amma digər çeşidlərin yanında rəngi biraz sönükdür. $249 qram. İriləri də var içində. Kameraları bu. Tonnaj baxımından deyərəm bir belə çeşidlərin içində buna çatan yoxdur. Rəngdə də geri qalır, dadda da geri qalır. Amma tonnajda bunun üstünə bir çeşid görənmədim burada. Buna bax, bir dənə onu göstər, bir dənə. Bu salğıma bax, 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 bax. Buradan bir dənə çək. Bax, burunlu olmağı. Bax, bu çəksək bunu, yoxsa 1 kilo 800, 2 kilo yaxın burada çəki var. Növbəti çeşidimiz Art 628 kodu ilə olan qırmızı pomidor hibrididir. Bu da göründüyü kimi mükəmməl bir rəngi var. Məhsuldarlığı əladır. Bir dənə məhsuldarlığını göstər. Rəng baxımından əla. Baxın, çox əla rəngi var. Bərkliyi də gözəldir. Gəlin bunun qramajına baxaq bir dənə. 219 qram.
Məhsuldarlığı da göz qabağındadır. Rəng bir çox çeşidlərdən idealdır. Növbəti çeşidimiz Art 35 kodu ilə olan qırmızı pomidor hibridimizdir. Burada da mükəmməl bir məhsuldarlıq görsənir. Orta segmentdə olan bu pomidorun bərkliyi, rəngi və məhsuldarlığı çox əladır. Bitki baxımından baxsaq, birinci salxım yığılıb 2, 3, 4, 5, 6, yəni məhsuldarlığı tam əla. Bunun içindən bir dənə baxaq, qramajı nədir? Və ləçəkləri də çox gözəl görsənir. 190 qramlıq olan bu çeşidin içinə baxaq. Yaşıl, tumlu, məhsuldarlığı ideal. Bu da belə sizinlə 19 çeşid haqqında ətraflı video çəkilişlər elədik. Sizə tam məlumatlandırdıq ki, indi bunun düzdür 19 çeşidin hamısı bəyəniləsi deyil. İçindən hər hansı bir 2-3 çeşid seçib bir daha yay əkinində və bir daha sentyabr əkinində yoxlayıb tam əmin olduqdan sonra siz əkinçilərə satış üçün sunacağıq. Hər birinizə bol ruzu bərəkət arzulayıram. Qurban qardaşımıza da çox sağ ol deyirəm ki, istixanasının birini bizim sınaq üçün ayırıb, əziyyət çəkib, bugünə qədər qulluq edib, əlindən gələni edib, ona öz minnətdarlığımızı bildiririk. Artist komandası olaraq onun bu əziyyətin qiymətləndiririk, sağ ol deyirik. Hər birinizə bol ruzu bərəkət arzulayıram. Kanalımıza abunə olun ki, bizim çeşidlərimiz barədə ətraflı məlumatlar ala biləsiniz. Sağ olun, hələlik dostlar.